Diqqət millət, de gəlsin yenidən efirdədir. 4-də 1 finalı ilə söz verdiyimiz kimi. Sözdən söz düşmüşkən, sözdən kəsərli işlən olmadığını xatırladıram. Sözdür. Söz bazarına xoş gəlmişsiniz. Qaydalarımız sərt-sərt olduğu qədər də asandır. Çünki həyatın qanunlarıdır. Yarışımızın 4-də 1 finalında 6 nəfər qalıb. Aslanov Tərlan, Qarayev Ruslan, Rövşən Əziz, Hüseynov Vüqar, İmanov Oktay və Vüqar Səlyanlı növbəti turlara çıxmaq üçün öz aralarında mübarizəni davam edəcəklər. Umud Nigaran isə artıq 2-də 1 finalında öz rəqibini gözləyir. Gəlsin çempionatında yarışlar 3-cü, 2-ci və 1-ci yer uğrunda gedir. Demək, zəif yarışı tərk edir. Kimin zəif və yaxud güclü olduğunu isə ustadlar müəyyənləşdir. Onları isə artıq hamı tanıyır. Şair Füzulişinas, Həkim Qəni. Filolog Tənizşinas, Zülfəli Zülfəli. Qocaman Meyxana ustadı Rəhim Saraylı. Qarq müasir Meyxana ustadı Namiq Məna. Həmən məclisə söz altında qalmayanları dəvət edirəm. Bugün onlar kimdir? Müşfiq Abaddan Ruslan. Hamı istəyir Ruslanın danışıb dinməkini. Onlar da bilir onun yaxşı nələr bilməkini. Kim əgər istəyirsə gecə gündüz gülməkini. Gedib alsın oxusun həmşə mozalan qəzeti. Və onun rəqibi 5-ci mikrorayondan Tərlan. Meydanda gəlib yaman ol dostum, sən mənim kimi cavan ol dostum. Meyxanə demə, çoban ol dostum, bir çalma papaq sənə lazımdır. De gəlsin oyunun 2-ci 4-də 1 finalındayıq və iştirakçılarımızla siz artıq tanış olmuşsunuz. Bu Ruslan və Tərlandır. Onların hər birinə mən indi sualla müraciət eləmək istəyirəm. Bu günləri bütün bu hazırladığımız meyxanada və yaxud hansısa bir qafiyədə, hansı bizim Azərbaycanı və yaxud ümumiyyətlə dünyanın hansı böyük sənətkarı və yaxud dahi insanın adını çəkəcəksiniz? Füzuli ilə Azərbaycanın 90% dahildir. 90% dahildir. Kim bu dahi öz müşkilərin adını çəkəcək? Kim dahi də onun adını çəkəcəksən? Mövzumuz dahi insanlardır. İki mərhələdən ibarət olan oyunumuzda birinci mərhələdən başlayır təbii ki. Birinci mərhələmiz tut gəldi adlanır. Bu mərhələdə yarışdıraçıları bir-birinə qafiyə açacaqlar. Və indi kimin birinci başlayacağını biz püşkatma nəticəsində öyrənəcəyik. Ağ ev və John Kennedy. Haranı seçirsiniz? Ağ ev. Ağ ev. Ağ ev və birinci Ruslan başlayır. Dahilik insana zənnimcə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Dahilik insana zənnimcə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Dahilər var ki, olub həqiqət uğrunda fəda. Məsələn, İmam Hüseyn ədalət uğrunda fəda. Yar üçün verdi canım məhəbbət uğrunda fəda. Bu məhəbbət tüfəqət başqa məhəbbətdəndir. Dahilik insana zənnimcə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Dahilikdən danışırsansa buyur meydana çıx. Mərdi meydana at oynatmaq üçün mərdana çıx. Torpağın işğal olur, qalx ayağa üsyana çıx. Vətən uğrunda şəhid olmaq ibadətdəndir. Dahilik insana zənnimcə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir.
Gəncəvi söz mülkümüzün sərvəridir. Xəqani Seyid Əzim şeiriyyatın göhəridir. Qaldı ki Məhəmməd Füzuliyə peyğəmbəridir. Oxuduqca elə bil hər sözü ayətdəndir. Dahilik insana zənnincə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Mənsurun adı düşüb həmşəyirəm dastanə. Dar ağacında təbəssümlə durub mərdanə. Bu əsatirdir deyirlər, yəni bir əfsanə. Tarixi hadisədir, hansı rəvayətdəndir. Dahilik insana zənnincə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Adlı bir topal məmləkətin şahı olub. O zaman Nəsimi inkar edən Allahı olub. Həd mənə məndə dürək söyləyən ol dahi olub. Fəqət ki, irupi adlanan təriqətdəndir. Dahilik insana zənnincə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Atalarımız, babalarımız yaşayıb da yana. Ulu əcdadımızın xisləti keçmişdi qana. Mübariz olmağımız irsi əlamətdəndir. Dahilik insana zənnincə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Allah'a məxsusdur, ədalətdəndir. Dahilik insana zənnincə zərurətdəndir. Dahi olmaq özü bir xaliqi qüdrətdəndir. Qurslan qafiyyəsi, növbə isə Tərlanındır. Tərlan, buyur, qanun qafiyyəni aça bilərsən. Necə, please. Vəsv eylədi Allahi, aləmdə neçə dahi. Vəsv eylədi Allahi, aləmdə neçə dahi. Tutdi həqiqi rahi, aləmdə neçə dahi. Tutdi həqiqi rahi, aləmdə neçə dahi. Dünyaya neçə dahi, gəlmiş neçə görkəmdə. Bu rəsmidir ki, hamı quldur sənə aləmdə. İzzətlə sənin adlı zikr eylədi hər dəmdə. Ey dahilərə dahi, aləmdə neçə dahi. Ey dahilərə dahi, aləmdə neçə dahi. O dəm qoydu
dünyaya qədəm sərvər gördü bu fəna mülkün haqsızlıq alıb yeksər bərpa elədi haqqı ol xatəmi peyğəmbər olmuş onun əmrahi aləmdə neçə dahi oldu onun əmrahi aləmdə neçə dahi bəs beylədi Allahı aləmdə neçə dahi İslam'a sütun olmuş o şiiri şücayetle Allah'ını da sevmiş eşk içrə sədaqetle Həm şövqi məhəbbetlə, həm sidqi məhəbbetlə Olmuş əlimət dahi, aləmdə neçə dahi Olmuş əlimət dahi, aləmdə neçə dahi Sən fəqət ey sərvər, eşq içrə edən cövlan Bu dəşdü bəla ancaq olmuşdu sənə meydan Həmçindəki olmuşdu şövq ilə sənə heyran Ey kərb-ü bəla şahi, aləmdə neçə dahi Ey kərb-ü bəla şahi, aləmdə neçə dahi Şairlərimiz yazmış gördüklərini gerçək Çünki belə şairlər dünyaya gəlir tək tək Çünki belə şairlər dünyaya gəlir tək tək Hicri ilə fəqət yarım Seyyid və Füzuli tək Şeyr içrə çəkib ahi Aləmdə neçə dahi Şeyr içrə çəkib ahi Aləmdə neçə dahi Vəslin yolunu aşiq, səhra edibən tutdi Vəslin yolunu aşiq, səhra edibən tutdi Haq göstərişin hərdən icra edibən tutdi Ol kəbəy küyündə məva edibən tutdi Sail kimi dərgahı, aləmdə neçə dahi Sail kimi dərgahı, aləmdə neçə dahi Bəs beylədi Allahı, aləmdə neçə dahi Və salam, bu dünyanın ən böyük meyxana meydanının birinci mərhələsiydi. Və dərhal ikinci mərhələyə keçməmişdən əvvəl gən ustalardan xahiş edir, birinci mərhələyə görə qiymətləri versinlər. Ən böyük qiymətlər, ən böyük qiymət bu mərhələyə görə 3 xaldır. Buyurun, birinci Ruslan qiymətləri. 3 xal. Və Tərlan qiymətləri. 3 xal. Gən Səbnədən xahiş edir, birinci mərhələyə görə qiymətləri bizə elan eləsin. Səbnə, buyur. Beləliklə, birinci turun nəticələrinə görə Ruslan da, Tərlan da orta hesabla 3 xal toplayır. Deməli, birinci mərhələyə görə Ruslan da, Tərlan da 3 xal toplayır. Demək, ikinci mərhələyə keçməyin əsl vaxtıdır. Keçik ikinci mərhələyə, al gəldi. Bu mərhələdə demək, yarışdıraqçıları bir-birinə qafiyə açacaqlar və Kimin daha üstün dediyini ustadlar müəyyənləşdirəcək. Buyur, birinci başlayır Tərlan. Sənə izhar eləyim, avli nədür, dahi nədür? Fərqi nəşkar eləyim, avli nədür, dahi nədür? Sənə izhar eləyim, avli nədür, dahi nədür? Fərqi nəşkar eləyim, avli nədür, dahi nədür? Rəsmidir ali olan kestə olar daimlər Həmçinin dahiyə də qübdə edər cümlə beşər Eləsən bir dəfə izah sənə çatmazsa əgər Yenə təkrar eləyim ali nədür, dahi nədür Yenə təkrar eləyim ali nədür, dahi nədür Sənə meyxanada özümü yaman tərpətdün Nəyə qaldır sənə qərb ucum mənə görsətdün Sağ ol ki, olar kim olmuşdu mənə öyrətdün Bunu əsrar edim, bunu əsrar eləyim
sənə ishar eliyim, avli nədür, dahi nədür. Demərəm sən kimi meydanda kalan boş yerə mən. Susaram eyləmərəm sözmə davam boş yerə mən. Çətin anlar o məqamı bu avam boş yerə mən. Niyə israr eliyim, avli nədür, dahi nədür. Niyə israr eliyim, avli nədür, dahi nədür. Tərlanın tanımıram, özüm ölüm ustadını. Gənə də meyxanada qaldır zək fəryadını. Sən mənə bir-bir öyrət, ginən onların adını. Yazım əşar eliyim, dahi nədür, avli nədür. Yazım əşar eliyim, avli nədür, dahi nədür. Sən yağışdan sonra çıxdın, nə umursan gələcək. Göbələksən, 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 göbələk. Deməsəm salmaq üçün bağışə səni onda gərək. Deməgə ar eliyim, avli nədür, dahi nədür. Deməgə ar eliyim, avli nədür, dahi nədür. Elə bəzir. Mən bunun görməmişəm sən etdə ustadlarını. Meynirəm dar günündə görməgə imdadlarını. Sənə qəl bilmək istəsən onların adlarını. Sənə göftar eliyim, avli nədür, davi nədür. Sənə göftar eliyim, avli nədür, davi nədür. Ali insanların mən sahibi təqva bilirəm. Və bütün dahilərin elmini dərya bilirəm. O uca mərtəbələr varlığım əla bilirəm. Necə inkar eliyim, avli nədür, dahi nədür. Necə inkar eliyim, avli nədür, dahi nədür. Elə fərz eyləmə, əladu mükəmməldir sözüm. Özvi avli bilirsən, necə sırtılmış üzüm. Bəzən isə özvi dahi sayırsan sən özün. Səni mən xar eliyim, ali nədür, dahi nədür. Səni mən xar eliyim, ali nədür, dahi nədür. Yenə təkrar eliyim, ali nədür, dahi nədür. Ey, gənə də tökmüsən bu meclisimə Qəmxanovi. Nə üçün təqdir edirsən bu gecə Əmxanovi. Gərək mən öz meyxanıma bugün sənin meyxanovi. Gərək oxşar eliyim, ali nədür, dahi nədür. Gərək oxşar eliyim, ali nədür, dahi nədür. Sənə isar eliyim, ali nədür, dahi nədür. Mənə mərdlik və cəsarətdir miras isimdən. Yenə qalib gələrək durmalıyam kürsümdən. Deyirəm anlamıyır, az qalıram hirsimdən. Qışqırım car eliyim, ali nədür, dahi nədür. Qışqırım car eliyim, ali nədür, dahi nədür. Sən bura gəlməmisən, itək verib qoxumağa. Nə də ki, səhərə qədər zorab, morab toxumağa. Gərək bir kitab alım, səhifə-səhifə oxumağa. Səni vadar eliyim, ali nədür, dahi nədür. Səni vadar eliyim, ali nədür, dahi nədür. Gəlmişəm ki, bura mən meydanı işğal eliyim. Dörddə bir mərhələsindən səni izal eliyim. Belə bir qafiyə tutdum, səni yalal eliyim. Ya xəbərdar eliyim, ali nədür, dahi nədür. Ya xəbərdar eliyim, ali nədür, dahi nədür. Mövzudan məlumatın olmadı dillənmək üçün. Utan öl bir deşik axtar ara gizlənmək üçün. Utan öl bir deşik axtar ara gizlənmək üçün. Elə bir hala salım ki gedib öyrənmək üçün. Elə bir hala salım ki gedib öyrənmək üçün. Səni vadar eliyim, ali nədür, dahi nədür.
Sözümün tamamlanmadı ağa qaş izahit Sən ələ ardan anlayasan nədür cümrahit Sən ələ ardan anlayırsan böyük Allahit Mən qərək səni bugün eyliyəcəm bir dahi Yaxiri dar eliyim ali nədür dahi nədür Yaxiri dar eliyim ali nədür dahi nədür Fərlan qafiyasını dinlədi, yəni növbə Ruslanındır. Ruslan buyur, DJ, please. Mümkün deyil aləmdə hər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Çeksin qəri qəqdən kədər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Allah özü peyğəmbəri seçmiş bizə rəhbər Olmaz ona bu dəhridə bir kimsə bərabər Mümkün ola bilməz ola məsumlara bənzər Göylərdəki ulduz qədər insan ola dahi Mümkün də gül aləmdə hər insan ola dahi Həm meyxanə mənə bəxş edən Allahım olubdi Meyxanəsinə bəxş edən Allahı olubdi Meyxanə demək də bunun iştahı olubdi Şeyr içrə Nizami və Füzuli da Şeyr içrə Füzuli və Seyyid dahi olubdi Şeyr içrə Füzuli və Seyyid dahi olubdi Yox, yox onlar pekin bir nəfər insan ola dahi Yoxdur belə bir nəfər insan ola dahi Mümkün də gül aləmdə hər insan ola dahi İmkanlı adam dahiləşir pul səbəbi ilə Bitarə kasıb dövrana sığmır qəzəb ilə Sərxi fələqin dövrü zamanın tələbi ilə Müşküldür çətindür nökər insan ola dahi Müşküldür çətindür nökər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Çoxlar bu sınaqda keçirib qorxulu hisslər Udmaqdan ötür torba tikir yaxşıya pislər Bir türkü sifət hiləgər insandır o kəslər Amma ki çətin hiləgər insan ola dahi Mümkün də gül aləmdə hər insan ola dahi Mümkün də gül aləmdə hər insan ola dahi Meyxanə ilə aləmə saldı rəqibim ses Meyxanə ilə aləmə saldı rəqibim ses Mən burada qulaq astım və gəldi mənə həvəs İzinsiz xudanın izini olmasa kim dahi olar bəs Allahdır gərək et Allah eləyir ki nəzər insan ola dahi Allah gərək etsin nəzər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi 72 nəfər oldu şəhid kərbi bəladə Kim onlara aşıqdır salır onları yadə İmam Hüseyin verdi başın rahı vəfadə Varmı onu tək möhtəbər insan ola dahi Varmı onu tək möhtəbər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Mümkün deyil aləmdə hər insan ola dahi Həm meyxanə ilə gəldi bizim şirin kalamız Öz vaxtımız olacaq, olacaqdır öz məqamımız Bir dahi dögül üstün olubdur o imamımız Min dahidən də üstün olubdur o imamımız Elm bəs eləyər, min bəs eyləyər el müxtəsər insan ola dahi Bəsdür elimin, bəsdür elimin ki müxtəsər insan ola dahi Gəl əhri riyalar kimi girməd ona donnan Ki əhri riyanın neyi əskikdir firondan Qur'an elə bir elmi kitab etdi ki ondan Zənnimcə çətin bir xəbər
xəbər insan ola dair. Zənnimcə çətin bir xəbər insan ola dair. Mümkün deyil aləmdə əl insan ola dair. Var bəxtəvər insan gözü acdır, özü toxdur. Yoxdur savadı da, iliqə meyli də çoxdur. Baxma pulu imkanı var, istedadı yoxdur. Mümkündür mü ər bəxtəvər insan ola dair? Mümkün deyil adəmdə ər insan ola dair. Hər insanlıq elə kasıb ya yoxsun nə gərəkdir? Sən meyxana deyib başqa bir üsul nə gərəkdir? Bu dahiliq üçün akşi pul nə gərəkdir? Mümkündür lap səndən betər insan ola dahi. Mümkündür lap səndən betər insan ola dahi. Mümkün deyil aləmdə əl insan ola dahi. Dahi bunu bilsin o gərək olsa da hər kim. Allah ədə qeylisinə etməyə təzim. Həqq əhli ola olmaya zalimlərə təslim. Bilsin bunu istərsə, bilsin bunu istər əgər insan ola dair. Bilsin bunu istər əgər insan ola dair. Mümkün deyil aləmdə hər insan ola dair. Meyxana deyirsən sən ötündə bərəkətsiz. Mən söz deyirəm bəzi olan mənfi cəhətsiz. Sən dahi nə təhər, sən nə cür dahi olarsan aşnam hərəkətsiz. Sən nə cür dahi olarsan aşnam hərəkətsiz. Göstərməlidir bil hünər insan ola dahi. Göstərməlidir ki hünər insan ola dahi. Dahi dedi özünə utanıb ölmədi tərlan. Yəqin bunu dərk eləmədi bilmədi tərlan. Bir dəfə əlindən xeyir iş gəlmədi tərlan. Müşküldür bu xislətdə şər insan ola dahi. Müşküldür bu xislətdə şər insan ola dahi. Və sonra belə də ikinci mərhələ sona çatdı. Birinci mərhələdən sonra eyni hallar edərik ki, iştirakçıda 3 və 3. Gəlin ikinci mərhələyə görə ustadlardan xahiş edək qiymətləri versinlər. Birinci tərlan qiymətləri. Maksimal qiymət bu mərhələyə görə 4 xaldır. 4 xal. Və Ruslanın qiymətləri. 4 xal. Gəl Səbinədən xahiş edək, ikinci mərhələyə görə qiymətləri bizə elan eləsin. Səbinə, buyur. Beləliklə, ikinci turun nəticələri. Al gəldi mərhələsində, Tərlan da Ruslan da orta hesabla 4 xal toplayır. İki turun ikinlarına görə Tərlanın da Ruslanın da 7 xalı var. Bəsən, bu ikinci turun yekunları idi. Dünyanın ən böyük meyxana meydanında məclis qızışır. Demək, üçüncü turun vaxtı gəlib çatıb. Papaqda 5 dənə qafiyə var. Şair kimi ad qoydu bu dünyada Füzuli. Bir dahi tək hər vaxt düşür yada Füzuli. Dahi bəstəkar olub Üzeyir bəy. Böyük sənətkar olub Üzeyir bəy. İstəsən iz qoyasan həyatda, dahi ol ginən. Elminlə bəşərin nurlu sabahi ol ginən. Ayaq üstə hələlik kim dayanır, dahidir o. Ayda on şirvana hər kim dolanır, dahidir o. Meyhananın şahi Əliyaha Vahid, ad qazandı dahi Əliyaha Vahid. Heç kəsin çıxacaq qafiyyədən xəbəri yoxdur, hətta mənimdir. İlk kimi xəbər olacaq, bu olmalı. Meyxananın şahı Əl-Ağa Vahid, ad qazandı dahi Əl-Ağa Vahid.
Meyhananın şahı el ya havai, az kazandı dahi el ya havai. Meyhananın şahı el ya havai, az kazanıp dahi el ya havai. Az kazanıp dahi el ya havai. Sözle kandırıp, bəhkədəni dövərtət dayandırıp, söz aləminin səmasında yandırıp, bir sönməz mahi əl yağa vahi, bir sönməz mahi əl yağa vahi, meyxananın şahı əl yağa vahi. Sözdə diyanmıyır düz dilimizdə, yəqin ki oynayır söz dilimizdə, qəzəllərini bizə öz dilimizdə. Eylədi agahı əl yağa vaid, eylədi agahı əl yağa vaid, ad qazanıb da əl yağa vaid. Ədullar hələ görməyibdir röyyasın, heyif dada değişti öz dünyasın. Seni kimler ne gazelin mənasın, çok elyi bizahi el yağa vahid, çok elyi bizahi el yağa vahid. Sen diyan bu sözlere aldanmıram, sen ele bilme gazel nedir qanmıram. Ben onun kim olduğunu damıram, da idi vallahi el yağa vahid, da idi vallahi el yağa vahid. Ad kazanıp da el yağa vahid, ad kazanıp da el yağa vahid. Saxlayıram ben sözün örmet bizi, gel ki beğenmirəm bu söhbet bizi, o dünyada verecek kıymet bizi. Tutubdur siyahı el yağa vahi, tutubdur siyahı el yağa vahi. Sen dediğin güller yücek solubdur, benim yüreğim hayallara dolubdur. Sen etten öker oysa olubdur, meyxana padşahı el yağa vaid, meyxana padşahı el yağa vaid. Ad kazanıb da el yağa vaid, ad kazanıb da. Tekrar deyir ne deyim nümayen diye, ayıf ve felek azab verdi çok o bendiye. Gazellerini deyibdi xanendeye, gazellerini çok deyib xanendeye. Dinleyip seygahı el yağa vahid, dinleyip seygahı el yağa vahid. Senin rolün yok gazel, senin rolün yok gazel al verinde. Olmamışsan onun atmosferinde. Bildim oturup tarlanın yerinde. Hadi bismillah el yağa vahid, hadi bismillah el yağa vahid. Ad kazanıp da el yağa vahid, ad kazanıp da. Benim haramlara karışmaz alalım, yol çoktu benim bir duam alım. Yol çoktu benim bir duam alım. Sene de vardım benim birce sualım. Tutup hansı rahi el yağa vahid, tutup hansı rahi el yağa vahid. Yəqin kübbə vardı bunun kolunda, bir məna yoktu valla bir kolunda. Vahid qəzəl adlı şehir yolunda, tutup qərərgahı el yağa vahid. Tu qərərgahı el yağa vahid, ad kazanıb da el yağa vahid. Gəlməmisən saralmağa solmağa, yaranmışıq bizdə yaşad olmağa. Deyir vahidən Füzuli olmağa, eyliyirik
iştahı el yağa vahi. Eyliyir iştahı el yağa vahi. Da aksın, yüreğin çırpılsın, şimşek kimi taksın. Gezel yazıp verir vahide de baksın. Eyliyim ikrahı el yağa vahit. Eyliyim ikrahı el yağa vahit. Ad kazanıp dahi el yağa vahit. Ad kazanıp dahi el yağa vahit. Söhbet eyliyek keçmiş əzəlle. Mən də varam bələnçik nə əməlle. Mən də varam bələnçik nə əməlle. Xəstə olarkən nə gözəl qəzəlle. Vəsf edib cərrahi əl yağa vahi. Vəsf edib cərrahi əl yağa vahi. Haçan sual cevap gördü. Bunlar benim canımda tab gördü. Bu dünyada xeyli əzab görübdi. Görüncə dərgahı el yağa vahi. Görüncə dərgahı el yağa vahi. Onda qəzəllərə inam olubdur. Yaxşı yazmaq için məqam olubdur. Kim deyir ki zayıf adam olubdur, olubdu cümrahı el yağa vahit, olubdu cümrahı el yağa vahit, ad kazanıb dahi el yağa vahit, ad kazanıb dahi el yağa vahit. Xanalar əzəllər vahid üçün sinoq edib gözəllər, vahid üçün sinoq edib gözəllər, onda olub şirin gözəl, onda olub incə sadə qəzəllər, vəd deyib şifahi əl yağa vahid, söyləyib şifahi əl yağa vahid. Görsələr də qəmxanalar deyiblər, tapıb deyir ki əmxanalar deyiblər. O vaxt toyda meyxanalar deyiblər. Cağ Hüseyn cağı əl yağa vahid. Cağ Hüseyn cağı əl yağa vahid. Ad kazanıb dahi əl yağa vahid. Ad kazanıb dahi əl yağa vahid. Şeiriyatın sonunda vahid adı şeiriyatın sonunda bizde yol gideceksen ey ömredir kainatın sonunda ömredir kainatın sonunda çok yaşayıp gel hayatın sonunda tutup giblegahı el yağa vahid tutup giblegahı el yağa vahid. Gəzəlləri zər olub, gəzəlləri dillərdə əzbər olub, gəzəlləri dillərdə əzbər olub, Füzulidən sonra deyirlər olub, yarların məhdahi əl yağa vahi, yarların məhdahi əl yağa vahi. Vahid qəzəl yazmayıb duravayı, Vahid qəzəl
qədər yazmayıb durabayı, onun oradan gəlib sesi harayı. O əvvaid qəzəl yazmaqdan savayı, sevibdür Allah-ı Əl-Yağabayı, sevibdür Allah-ı Əl-Yağabayı, ad qazanıb da-ı Əl-Yağabayı. Caynağını görməmisən Şahinin, caynağını görməmisən Şahinin, Füzuli Seyyid kimi gəldahinin, olubdu həmrahi Əl-Yağa Vahid, olubdu həmrahi Əl-Yağa Vahid. Qəzəllərlə nəzr eləyib gözəllər, zamaniyə aid yazıb qəzəllər, zamaniyə aid olan qəzəllər, yazıb durər gavi Əl-Yağa Vahid, ad qazanıb davi Əl-Yağa Vahid. Meyxana meydanımızda üçüncü mərhələ də belə yavaş-yavaş sona çatır. Amma öncə gərək üç mərhələyə görə, yəni ki, sonuncu üçüncü mərhələyə görə qiymətləri ustadlar versinlər. Buyurun, birinci Ruslanın qiymətləri. Maksimal qiymət bu mərhələyə görə 5 xaldır. 4, 4, 4, 5 xal. Və Tərlanın qiymətləri. 4, 4, 5, 5 xal. Yəni, suallardan xahiş edək, bu verilən qiymətləri özləri əsaslandırsınlar. Buyurun. Mən deyərdim ki, meyxana janrına hər iki tərəf, həm Ruslan, həm Tərlan bələd olub müəyyən dərəcədə. Ancaq bu şəkilli çəkilmiş negativ kimidir, retuşə ehtiyacı var. Hər iki tərəfdə tələsməklik, tələsməklik, vəzinə, qafiyyə, bəzən fikir verməkmək, çox vəzindən çıxmalar olur. Fikri çatdıra bilməmək, tələsmək olur. Bir məsələdə mən Ruslanın dediyi, ona görə soruşdum o misrəni təkrar eləsin ki, şahi olub, birinci mərhələdə şahi olub, Nəsimi inkar edən Allahı olub, fikrinə heç vəçlən yanaşmaq, razılaşmaq mümkün deyil. Nəsimi heç bir vaxt Allahı inkar eləməyib. Əksinə, onun münacatlarında, ilahiyyat şeirlərində Allah-ı məddahlarından biri də Nəsimi olub. Nəsimi indi burada belə bir qələmə vermək ki, o zaman şahi olub, məsələn, Nəsimi inkar edən Allah olub, düz deyil. Nəsimi qədər Allahı tanıyan, bəlkə əli ikinci əlinə Nəsimi özüdür. Heç bir vaxt ilahiyyat ateist olmayıb Nəsimi. Onu bilmək lazımdır və onu belə təqdim eləmək ki, güya inkar eləyən Allah olub, mənə belə gəlir, bu düz deyil. Hətta olmasaydı, mən sənə də 5 yazacaqdım. Burada mən diyandım ki, sualıma cavab verə bilmədim. Həkim Qəni. Hər ikisinin dəyişmələri müxtəlif-müxtəlif ölçülərdə idi. Əvvəla Tərlan məf'ulu məfailin, məf'ulu məfailin ölçüsü ilə ev tapşırığını oxuyanda Əzəz bəhrində idi o. Ruslan ona fəilatın, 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 fəilin ölçüsü ilə çox layiqli cavab verdi. Hər ikisi vəzini də saxlamışdı, dərin məzmun da var idi. Ona görə qiymətləri bərabər oldu. Ondan sonra Tərlanın həmin o ölçüdə, Ruslanın ölçüsündə oxuduğu o açdığı qafiyə
fe'ilatın, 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 fe'ilünle gelirdi. Ve böyle müsbet hallar çok iyiydi onda. Ama ona cevap veren de çetinlik çekti biraz. Onun açtığı kafiye cevap veren de çetinlik çekti. Hemen o faktı Ruslan'da da müşahede eledik. Açtığı kafiye maraqlıydı. Müstezat hezezindeydi. Mef'ulü, mefa'ilü, mefa'ilü, fe'ulün. Güzel fikirler de söylüyordu. Terlan cevap vermede çetinlik çekirdi. Her ikisi dört ağlı. Üçüncü turda her ikisi derin pauzalar verildi. Derin pauzalar olan yerde əla qiymet yazmak, mən çetinlik çekirim. O da ki, her ikisini eyni qiymetlendirdi. Zülfəli, Zülfəli. Mən də bu ikinci mərhələdə hələ ikisini də eyni. İkisini də eyni bir gözdə görürəm. Ancaq indi nümunə olaraq vaxt yoxdur. Hərəsindən iki dənə bu cür bunu deyirəm ki, gələn dəfə o yaxşı hazırlaşsınlar ki, məsələn, deyir ki, Tərlan deyir burada ki, sən nə cür insan sanki olasan dahi. Burada baxıb görürsən, vəzinlər pozulur. Ha, sözün qüvvəlidir. Vəzinim demək, düzəltməyin deyirəm. Sonra Ruslan da burada deyir, gərək bir kitab alasan ki, səhifə-səhifə oxuyasan. Belə bir ki, söhbət eləyirsən sən burada. Kitab alasan, səhifə-səhifə oxuyasan. Bu vəzindən gedir söhbət. Ancaq papaqdan mən bunların ikisinə də heyran qaldım. Bu papaqdan ikisinə də heyran qaldım ki, bu qafiyyə kasıb qafiyyədir. Bu çətin qafiyyədir. Bu qafiyyə ilə hələ mələm adam meyxana demir. Ona görə də mən onlara ikisinə uğurlar hazır eləyirəm meyxanada ki, cavandılar hələ gələcəyinə bundan da yaxşı meyxanalar deyəcəklər. Sağ olun. Rəhim Saraylı. Birinci də ev tapşırığında hər ikisi yaxşı işləmişdilər ev tapşırığının üzərində. Amma yəqin ki, ürəklərində də olsa boyunlarını alarlar ki, yəqin ki, ikisinə də ev tapşırığında yəqin ki, kömək ediblər. Mən bunu tam məsuliyyətinə deyirəm ki, ikisinə də köməklik olunub, hiss olunurdu bu. Amma sadəcə olaraq Ruslanın biraz nitqində zəiflik var. Buna səhnə danışığı deyirlər, biraz ona fikir vermək lazımdır. İkinci də Ruslanın açdığı qafiyyə Tərlan müəyyən dərəcədə dedi və Tərlanın da açdığı qafiyyədə Ruslan müəyyən dərəcədə dedi. Amma sadəcə olaraq qafiyyədə mən Tərlanın qafiyyəsində bir dənə qəbahət tutmaq istəyirəm ki, onun açdığı qafiyyə sənə izhar eləyim, ali nədir, dahi nədir. Biz bildiyimiz kimi Azərbaycan qrammatikasında isim kim sualına cavab verir, əşyalar isə nə sualına cavab verir? Burada ali nədir, dahi nədir? Burada kimdir olsaydı, indi hecanı nəzərə almıram. Yəni, məzmun nəticəsində deyirəm ki, kimdir olsa daha düzgün olur. Çünki insan kim sualına cavab verir? Əşya nə sualına cavab verir? Amma vəzində kimdirdirsə, yəqin ki, sınıqlıq orada alınacaq. Mən onu da nəzərə alıram. Üçüncüdə papaqdan çıxan qafiyəni hər ikisi yorğun dedilər. Həddən artıq yorğun dedilər. Amma 2-3 dənə sözdə, 2-3 dənə sözdə Tərlan üstələdi, yəni dalbadal dedi. O nöqtəyi nəzərdən biraz Ruslanı üstələdi. Amma mən ikisinə də 3 mərhələdə eyni qiymət verdim. Mən bunlarda elə bir fərq görmədim. Hər ikisinə uğurlar arzulayıram. Sağ olun. Namiq Məna. Gənc Səbinə Fatihəyə sonuncu mərhələyə görə qiymətləri bizə elan etsin. Səbinə buyur. Beləliklə, üçüncü turun nəticələri D gəlsin mərhələsində Tərlan orta hesabla 4.5, Ruslan isə 4.3 hal toplayır. Üç turun ikinlarına görə Ruslanın 11.3, Tərlanın isə 11.5 halı var. Çox sağ ol, Səbinə, və mən hər iki iştirakçını ecanıma dəvət edirəm. Və salam, ikinci dörddə bir final bizə ikinci yarın finalçını gətirdi. Bu oyun idi və bu oyunda qalib Tərlan oldu. Və salam, bütün deyilən sözlər bizi verilmişin sonuna gətirdik. Sözdən söz qaldı, bu sözləri verin. Gəlin əfəm, bizə aynı sınavına baxın. Sağ olun. Mən bütün çəkilişin gedişatından razıyam. Rəqibimdən də razıyam, uğurlar arzuluyam ona. Amma bir dəyək kimi qəyəndə narazıyam ki, o mənə
bir bəndimdə səhv tutdu o Nəsimin söhbətində. Nəsimi doğrudan da Allah'a inkar edən olur. Burası nə bilir, mənə pis təsir edin o şeyi səhv tutmalı. Bu dəfə meyxana da soyuq getdi. Amma qiymətlər elə meyxanaya uyğun verildi. Deyilən meyxanaya uyğun verildi. Belə də ki, özü də razılaşdı uduzmağı ilə. Yəqin ki, mən qalib yaradım.